اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. اللهم ارزقني فيه الذهن والتنبيه، وباعدني فيه من السفاهة والتنبيه، واجعل لي نصيبا من كل خير تنزل فيه بجودك يا أجود الأجودين. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. وصلى الله على سيدنا ونبينا Muhammed ve alihi tayyibin tahirin. Mübarek Ramazan ayının 3. gününün duasının şerhi. Allahümme erzugni fihi ez-zihne ve tembih ve ba'idni fihi mine's-sefahati ve temvih. Sebepler vardır insanı Allah yolundan uzaklaştırır. Yani insanı Allah yolundan, hakkın yolundan uzaklaştıran sebepler var ve o sebeplerden şüpheli gaflet ve unutkanlık, gaflet baistir. Sebep olur ki insan Allah yolundan uzaklaşsın. Ve bugünkü günün duasında Allah Tebarek ve Teala'dan dileğimiz, isteğimiz budur. Allahümme erzugni fihi ez-zihne ve tembih. Perverdigara, bugünkü gün mənə zehn, huşyarlıq, agahlıq mənə ruzi verginən. Və ba'idni fihi minəs-səfahəti və təmvih. Səfahət, yəni səfeh işlərdən, ağılsız işlərdən, dəyərsiz işlərdən məni uzaq etkinən. Bəli, dəyərli bacı qardaşlarım, qeyd etdik ki, səbəblər var ki, insanı Allah yolundan, haqqın yolundan azdırır. Səbəb olur ki, insan uzaqlaşsın Allah yolundan, Qur'anın buyurduğu nurani yoldan ki, bir de unutkanlıqdır. Allah Tebarek ve Teala Kur'an-ı Kerim'de buyurur: "Ve la tekunu kellezine nesullah." O kəslər kimi olma ki, onlar Allah'ı unuttular. Ərəbcə unutmaq, yəni nisyan kəlməsi. Peyğəmbər o kəslər kimi olma ki, onlar Allah'ı unuttular. Fəənsahum ənfusəhum. Allah da onların özlərini unuttular. Yəni Allah'ı unudan kəs, haqqı unudan kəs, Allah sözünü, Allah nəsihəti unudan kəs həqiqətdə özünü unutmuş olur. Öz aqibətini unutmuş olur. Və o günahlar nəticəsində düşəcəyi ağır vəziyyəti unutmuş olur. Allah Tebarek ve Teala buyurur Kur'an-ı Kerim'de: "O kəslər kimi olma ki, onlar Allah'ı unuttular ve Allah da onların özlerine unutturdu. Ulaike humul fasikun." Bəli, fasik onlardılar. Onlar fasikdiler. Allah'ın bugünkü gündə mənə agahlıq, huşyarlıq əta elə belə ki, səni, haqqı, qiyamət gününü unudanlardan olmayım. Bəlkə o bəndələrdən olmaq istəyirəm, onun arzusundayam, onu səndən dilirəm ki, Allah bütün hallarda səni unutmamaq, səni xatırlamaq. Həzrəti Loğman əleyhissalam oğluna etdiyi nəsihətlərdən, o hikmətli kəlamlardan biri də bundan ibarətdir ki, ey oğul, iki şeyi heç zaman unutma ki. El-Halik vel-Maut. Biri Allah'ı ve ölümü heç zaman unutma. Çünkü insan nefs onu anlatıp günaha vadar etmek istediği vaxt insan düşünsə Allah görür ve bütün işlerimin ahırında nihayet ölüm vardır. Bunun hesabını vereceğim. Eğer insan Allah'ı ve ölümü daim yadında saklasa, unutmasa elbette günahtan çekiner. Böyle
Yəni bəzi şeylər var ki, layiqdir, yaxşılaqdır ki, insan gərək onu unutsun. Həzrəti Loğman oğluna etdiyi nəsihətdə ardıca buyurur ki, amma iki şeyi unut. Bir odur ki, əgər bir kəsə yaxşılıq etmisənsə, onu unut. Yəni daim yadında saxlayıb ki, onların başına gələcəkdə qaxanc etmə. Və yaxud bir kəs sənə yaxşılıq etməyib, pislik edibsə, sən onu unut getsin ki, yadında saxlayıb özünə əziyyət etmə. Daim qisas, intiqam hissi ilə yaşama ki, sənin xasiyyətinə pis sirayət etməsin deyə. Allahım bugünkü gündə mənə huşyarlıq, zehin açıqlığı, agahlıq mənə əta etkinə. Və məni səfeh, ağılsız işlərdən, lazımsız işlərdən məni uzaq etkinə. Allah Tebareke ve Teala Kur'an-ı Kerim'de buyurur. Ricalun la tulhihim ticaretun ve la bey'un en zikrillah. Tərif edir Allah Teala. Öyür, tərif edir o bendeleri. Kişiler ki ne ticaret, ne dünyanın işleri, alver, ticaret onları Allah zikrindən yayındırmadı. Unutkanlık onlarda baş vermedi. Onların başını qatmadı Allah zikrindən. Heç zaman Allah'ı yaddan çıxartmadılar. Unutmadılar. Ricalun la tulhihim ticaretun ve la bey'un an zikrillah ve iqamissalah ve itaiz zeka. Allah zikri, namazı, zekat vermeyi, vacibləri yerinə yetirmeyi, Allah'ın buyurduqlarını ki heç zaman unutmadılar. يَخَافُونَ يَوْمًا تَتَقَلَّبُ فِيهِ الْقُلُوبُ وَالْأَبْصَارُ Və qiyamət günündən onların qəlbi qorxur. Allah tərif edir o kəsləri ki, onlar unutqan deyil. Onlar agah, huşyar bəndələrdəndirlər. Və ikinci kəlmədə qeyd etdik ki, diləyimiz, istəyimiz bu oldu ki, Pərverdigara səfeh işlərdən, mənasız, ağılsız işlərdən məni uzaq etkinən. Səfahə sözü, yəni səfeh kimə deyərlər? Yəni səfahət, səfeh o kəsə deyərlər ki, əlləzi la yuhsin ət-təsərruf. Bir kəs, məsələn, pulu və yaxud ömrünü, sözü, danışığı yerində işlətməyi bilmir. Yaxşı yerlərdə işlətmir, düzgün yerlərdə işlətmir. Məsələn, qazandığı pulu lazımsız yerlərə işlədənə ərəb deyirlər ki, bu insan səfehdir, səfeh yerlərdə işlətdir. Və yaxud ki, sözü lazımsız sözlər danışan, həddindən çox danışan, lazımsız, qanqanaldan sözlər danışan insana deyirlər ki, filankə səfeh danışır, səfeh ərəb dilində ki, biz bunu adi həyatdakı çox işlədirik. Bəli. Və bu duanın bu cümləsində Allah'tan istəyir ki, Allah məni bu səfeh işlərdən, lazımsız işlərdən, ağılsız işlərdən məni uzaq etkinən. Bəli, dəyərli bazı qardaşlarım, qeyd etdik ki, bir insanın öz vaxtını, öz malını, sözünü ki, səmərəsiz, dəyərsiz yerlərdə, lazımsız yerlərdə işlətməyi səfehlikdir. Lakin ən böyük səfehlik odur ki, insan o vaxtını, o ömrünü günah işlərdə, məsiyyətdə işlədərsə. Allah verən o ömrü, o həyatı insan ki, günah yerlərdə, günah işlərə sərf edərsə, ən böyük səfehlikdir ki, Pərverdigar aləm məni bugünkü gündə səfeh işlərdən, ağılsız işlərdən uzaq etkinən. Belə ki, bu Qur'an-ı Kərimdə Təkasür surəsində Allah Təbarək və Teala buyurur, Əl-Hakumut Təkasur. O kəslər ki, onlar ömürlərin mənasız yerlərdə işlədirdilər və bir-birlərinə öyünməklə gün keçirdirdilər. Ki, bir zaman var idi, öz qəbiləsinin çoxluğu ilə, malının çoxluğu ilə öyünürdülər. Yəni həyata gəlmələrinin
məqsəd yalnız bundan ibarət olduğunu bilirdilər. Həyatın mənası bundan ibarət olduğunu bilirdilər ki, bir-birlərinin qarşısında öyünsünlər. Hətta diri insanlarla kifayətlənməyib gedib qəbristanlıqda qəbirləri göstərədilər ki, bu qəbristanlıqda bizim tayfadan, nəsildən yatanların sayı, ölülərimizin də sayı sizin ölənlərinizdən çoxdur. Ömrünü insanlar bu kimi işlərə sərf edirlər. Necə ki, günümüzdə buna rast gəlirik. Malının, pulunun çoxluğu ilə, qolunun gücü ilə öyünən insanlar ömrünü bu işlərdə, beyhudə işlərdə sərf edir. Əsl səfehlik budur ki, bugünkü gündə diləyimiz budur ki, Allah bu zümrədən məni, bizləri qərar vermə. Allah Qur'an-ı Kərimdə buyuruyor, Əlhəkumut təkasur, hətta zurtumul məqabir, kəllə səvfə tə'lamun. Təkasur sizin başınızı qatdı. Ləhv sözündən də əlha. Yəni, oyuncaq kimi təkasur, oğul, uşaq, mal, dövlət, sərvət çoxluğu ilə öyünməkli sizin başınızı qatdı. Amma elə deyil. Siz mütləq bunu biləcəksiniz. Bunun ağır nəticəsini görəcəksiniz, biləcəksiniz. Və mən yərğəb ən milləti İbrahim illə mən səfiyyə nəfsə. Həzrəti İbrahim əla nəbiyyinə və alihi və aleyhisselam. Həzrəti İbrahim Peyğəmbər haqqında Allah Teala buyurur ki, İbrahim əleyhisselamın, İbrahim Peyğəmbərin dinindən üz döndərənlər, yəni Peyğəmbərlərin göstərdiyi yoldan üz döndərənləri Allah Teala Qur'an-ı Kərimdə səfeh adlandırıbdır. İllə mən səfihə nəfsə. Bəli, Allah səfeh, ağılsızlar zümrəsindən məni qərar vermə. Səfeh, ağılsız işlərdən məni uzaq qərar ver. وَجْعَلْ لِي نَسِيبًا مِنْ كُلِّ خَيْرٍ تُنْزِلُ فِيهِ بِجُودِكَ يَا أَجْوَدَ الْأَجْوَدِينَ. Ey ən yaxşı səxavətli olan, səxavətlilərin səxavətlisi olan Allah, bugünkü gündə nazil etdiyim bütün xeyirlərdə mənim də payımı qərar ver. Mənim də hissəmi, mənim də payımı mənə əta ilə qərar verginən. Və la tənsi nəsibəkə minəd dünya. Allah Teala Qur'an-ı Kərimdə buyurur, ey insan, dünyada olan payını, Allahın sənə verəcəyi ruzunu ki, yaddan çıxarma, təlaş etmək lazımdır. Və ən leysəlil insan illə ma sə'a. İnsan yalnız və yalnız səy etmək, çalışmaq vasitəsilə insan halal ruzu ələ gətirə bilər. Allahın verdiyi ruzunu qazana bilər. Ona nail ola bilər, uğurlara nail ola bilər. Allahın beri İzzət-i Cəlalına Allah Teala bugünkü gündə, mübarək Ramazan ayının bugünkü gündə etdiyimiz duanın hörmətinə Allah bizləri ağılsız, mənasız, dəyərsiz işlərdən uzaq etsin və bizə olan o ilahi rəhmət payını Allah Teala bizə olan o mərhəmət, rəhmət payını Allah Teala ziyadə eləsin. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.